Şimdi değerli izleyicilerimiz programımız devam ediyor. Sizlerden Sevsen Hanım bizim için bir vetara hazırlayıptı. Onu izleyin ardından sizlerden devam ederiz. Sayın seyircilerimiz, Kerkük kadınları bugün Kerkük'te bir güzel bir festival yaptılar. O festival de o da yarpak malı. Kalın bizimle bakın neler var. Əşyamız gətirdik, əməliyyatı özümüz edirik əlimizdən. Gətirdik bura, satırıq özü. Arvadlar da yarpaq etdirir, gətirdilər bura, satırlar. Yəni, ricamız millətdən gətirsin bura, hətta asın, yəni, bizlə. Bir yardım bizim üçün. Hükmətdən də istəyirik bir yardım. Mən bir gün əl işi varımdır, bəs özüm, yəni, həppə şey edirəm. Xalta edirəm, qox edirəm, əksesuarat, həppə şey edirəm. Gəlib siz bir güzəl məhərəcənə, bizi də yəni qatdıq sizudən bu güzəl üzləri gördük. Bu xoş məhərəcən bizim güzəl yeməqlərimiz, Türkman yeməqlərindən yarpaq yəni çox məşhurdur. Biz indi, yəni mən burada zılq yarpaq etmişəm. Təbii içində soğandı, biberdi, tamatadı, qabaq, badıncan. Gəh kərən içinə, məsələn, et qoyarıq, av quyruq qoyarıq, bəzi xalqlar rəğbət etməz özünü. Fəyədən mən bir gün sadə etmişəm özünü. Çox güzəl bir yəni yarpaq bizim məşhurdur Türkmanların. Yəni, ən gəzəl, daha da başqadır, əkid, yəni, bizim baharatlarımız başqadır. Yəni, tamam, o bir qamiyyətlərində yeməqləri çox güzəldir. Bəs biz, yəni, özünüz bilirsiniz, yəni, bütün kərçükdə bil axas, Türkmanın kərçük yarpağı çox məşhurdur. Çox da dadlı, ləzzətlidir. Çox da məmnunluq sizdən gəlibsiniz. Gəlibsiz, gördük usta ki, məhrəcan varımızı dolmamalı. Bilirsiniz, kərşik axız, dolma sevər. Biz də belə bu tür nəşətlara qapımız açıqdır, bir dönəy müqabil. Sürəcəkdir. Arvadlara da yardım da əkid. Sürəcəkdir, bu 4 gün sürəcəkdir. Həm bu nəşət, həm də başqa nəşətlər nə olduysa, bizim qapımız hər keçsə açıqdır. نورن كبير فريق صناع العمل دان بس قسم شؤون المرأة والأسرة والطفل بالمجموعة قادم إيش أليش إيدلر ونزارنا طبعا بس كارك معروف دول المضاع حزيت تغنى تدر بردا إيش بقخاغم بيشا خخ جورسن الإشلار النجادة ونزارنا دا جسترعن خخاينو حبس هر أروال إذا بيل öz yanından, əl işinə görə yetirsin, bir ailəsinə yardım etmək, onun üzərinə ətimət edə bilir öz-özünə, yetirə də bilir səsini hər tərəfə inşallah. Mən əməlim marinu, xax inşallah bu hədiqəyə hər kərə gəlsin, onun üzərinə, çünki bunlar burada da müstəmmər, dəm olsun özləri üçün. Və inşallah mən bunu əxir kərə görmürüm, bu birinci kərə ədbəs inşallah müstəmmər qalıb. Gələn kərək başqa yemək? Ayrı yemək, o ayrı iş inşallah.